kimin kızım kızım deyən adamı bu gün zəhər sipaya büküb xanım edəcəm. Xanım, siz buyurun obuşaq. Buyurun obuşaq. Onun küfrətinə təsəlli verməyə əvəzinə hərəsi bir balta götürür kişinin evini yur verəməyə. Biz deyir, sən al. Və avlarını da müsəlman qoyublar. Ateşpərəstliyə heç layiq olmayanlar. Rüstəm pəhləvan kimi gücüm olaydı, yapışardım. Sizin o çişli ayaqlarınızdan atardım göğün üzünə. Baş aşağı yenib kal qarpız kimin pak gəlib dağılardınız. Salam, xoş gördük sizi dəyərli radio dinləyicilərimiz. Bugün yenə Naxçıvanın Səsi radiosunda qonağımız var verilişində. Mən Səməd Canbaxşıyev sizi studiyamızdan salamlayıram. Bugünkü verilişimizdə qonağımız Şərur Xalq Teatrının rejissoru və o cümlədən Cəlil Məmmədquluzadə adına Naxçıvan Dövlət Musiqili Dram Teatrının gözəl istedadlı aktyoru Nəsimi Məmmədzadədir. Təbii ki, bu yaxınlarda hamımız yaxşı bilirik ki, Şərur Xalq Teatrı öz 35 yaşını təntənə ilə qeyd elədi. Amma Şərur teatr ənənəsi, sənət ənənəsi daha qədimlərə gedir çıxır və elə biz söhbətimizdə məhz bu səbkidə quracağıq. Yəni, Şərur Xalq Teatrının fəaliyyəti ilə bağlı və o cümlədən bu teatrın istedadlı rejissoru Naxçıvan Dövlət Musiqili Dram Teatrının aktyoru Nəsimi Məmmədzadə ilə söhbətimizi davam elətdirəcəyik. Nəsimi, xoş gördük səni, xoş gəlmişsən bizim studiyamıza, bizim verilişimizə. Səni mən çoxdan tanıyıram, yəni bir sənət adamı kimi, hətta mən deyərdim belə hərbi xidmətdə olduğun dövrlərdən tanıyıram. Amma tamaşaçılarımız Nəsimi Məmmədzadəni görsə də, yəni tamaşalarını seyr eləsə də, işinə bələd olsa da özünü yaxından tanımır yəqin ki, çoxları. Amma mən istəyərdim ki, bütün dinləyicilərimizin yaxından səni tanıması üçün özün haqqında bir neçə kəlmə deyərdim. Çox sağ olun, mən öncə təşəkkür edirəm sizə ki, bugün ki, bu verilişə məni qonaq çağırmısınız. Mən 1981-ci ildə Şərur rayonunun Mahmud kəndində anadan olmuşam. Bir müddət Mahmud kəndində yaşayandan sonra bizim ailə vəziyyətimizlə bağlı Sumqayıt şəhərinə köçmüşəm. Orada orta məktəbi bitirəndən sonra Azərbaycan Dövlət Mədəni Fəncə Sənədə Universitetinin Dram Kün Aktorluğu Fakültəsində qəbul olmuşam. 98-ci ildə sənət müəllimim Həsən Ağa Turabov olubdur. 4 il universitet müddətində biz bütün teatrları izləmişik və Həsən Ağa Turabov bizə sənətin sirlərini böyük ustalıqla aşılayıbdır. Və universitet illərində biz keçirilən tədbirlərdə, keçirilən teatr festivallarında yaxından iştirak eləmişəm. Universitetin birinci kursunun İkinci yarım ilindən rəhmətli Həsən Ağa Turabov mənə Akademik Milli Dram Teatra köməkçi aktyor heyətinə işə götürübdür. Bir müddətdən sonra mənim əməyimi, səhnədəki fəaliyyətimi Bakı Bələdiyyə Teatrının qurucusu, yaradıcısı Amaliya xanım Pənavova görüb və mən 2003-cü ildə artıq Bakı Bələdiyyə Teatrına dəvət almışam. Bələdiyyə Teatrında Oruc Qurbanovun quruluşunda Nazim Hikmətin Demoklesin qılıncı əsərində Baqqalın oğlu bunu obrazını yaratmışam. Sonradan mən hərbi xidmətə çağırılmışam universitetdən sonra və iş elə gətirib ki, təsadüf elə gətirib ki, hərbi xidməti də mən elə öz doğma rayonumuzda başa vurmuşam. Biz sizdən oradan da tanışıq. Sonradan 2003-cü ildə mən hərbi xidmətini başa vurandan sonra Şərur Mədəniyyət və Turizm şöbəsinə işə götürülmüşəm. 2005-ci ildən də Rıza Təhmasib adına Şəhər Rəyon Xalq Teatrında rejissor vəzifəsində işləyirəm. Gözəl, yəni belə baxanda bir o yaş həddində, yəni bir tələbə üçün və tələbəliyi yenicə başa vurub sonradan işə başlayan bir gənc üçün çox uğurlu bir başlanğıcdır. Yəni böyük sənətkarlarla işləmək, böyük teatrlarda işləmək və bugün əvvəlcə bir Şərur Xalq Teatrından danışaq. 35 illik qeyd olundu. Burada vəziyyət necədir? Şərur teatrının biraz tarixindən məlumat verərdiniz bizə. Hamınıza məlumdur ki, bu yaxınlarda dekabrın 22-sində Rıza Təhmasib adına Şərur Rayon Xalq Teatrı özünün xalq teatrı kimi yaranmasının 35-ci il dönümünü qeyd elədi. Çox böyük uğurla biz yubileyimizi keçirdik. Rıza Təhmasib adına Şərur Rayon Xalq Teatrının tarixinə nəzər salanda baxarıq ki, Şərurda ilk teatr üfüqləri hələ 1938-ci ildə aparılmağa başlamışdı. Belə ki, Azərbaycan xalqının dahi oğlu, dahi bəstəkar, böyük mütəfəkkir, böyük ədib, operamızın ilk yaradıcısı
Üzeyir Hacıbəyov 1938-ci ildə SSR Ali Sovetinə deputatlığını məhz elə Şərur rayonundan, o vaxtı Baş Nuraşın indiki Cəlkənd kəndindən namizədliyini yerə sürmüşdü və seçiciləri ilə görüşlərin birində Baş Nuraşın kəndinin bir qrup ziyalı gəncləri böyük bəstəkarın Aşırmalının əsərindən bir səhnə hazırlayaraq böyük bəstəkara təqdim etmişdilər və tədbirdən sonra ilk xeyir dualarını Üzeyir Hacıbəyovdan alan həvəskarlar daha da ruhlanaraq Dram Dərnəyini yaratmışdılar və 1981-ci ilə qədər Dram Dərnəyinin repertuarına mən deyim, bir çox əsərlərdən kiçik parçalarla daxil etmişdilər və 1981-ci ildə çox böyük uğurla Dram Dərnəyi Qənun Hüseynovun Nicat əsərini tam şəkildə tamaşaçılara təqdim edib, bundan sonra Naxçıvan Muxtar Respublikası Mədəniyyət Nazirliyi Dram Dərnəyinə böyük pedagog, böyük rejissor Rıza Təhmasib adını daşımaqla xalq teatrı statusu verir. Necədir bugün? Teatr böyük kəlmədir. Xalq teatrı da olsa, orada bir teatr söz var. Siz truppa varmı? İşləyirsiniz orada rejissor kimi 2005-ci ildən? Bilirsiniz, ümumiyyətlə, xalq teatrları öz yaradıcı bazasını həvəskar aktyorlar üzərində qurur və mən deyərdim ki, elə dövlət teatrlarına, böyük teatrlara gedən yol məsələ xalq teatrlarından başlayır. Xalq teatrları da həvəskar aktyorlar üzərində bununla qurduğundan və bir çox ziyalı adamlar, həvəskarlar teatra gəlməyə başlayıb da 81-ci ildə. Məsələn, onlardan mən adlarını çəkə bilərəm 81-ci ilə qədər ki, bir dövrdə 38-ci ildən bu tərəfə teatrın truppasında Əli Babayev gözəl ziyalı olub da, Əli Babayev olub, Əli Kazımov olub, Qönçə Seydov olub, Vasif İbrahimov olub, Eldar İbrahimov olub, Yusif Həsənov olub və 81-ci ildə xalq teatrı statusu olandan sonra da bu truppa daha da genişlənib. Bu truppa daha da genişlənir, bu teatrın truppasının sıralarına gözəl aktyorumuz bu gün də o səhnədədir. Neymət İslamoğlu qoşulub, Kimya xanım Babayeva qoşulub, Pərvanə Cabbarova qoşulub, Vaqif Əsrar qoşulub, Svetlana Mustafayeva qoşulub, Arif Nağiyev, Əfsər Novruzov, Nurbəniz Niftəliyeva. Teatra marağı olan həvəskarların hamısı teatra gəlməyə başlayıblar, həvəsi olan aktyorları teatrın rejissorlarından Qivan Baxşəliyev olub, Abdullah Qurbani olub, Sabir Cəfərov olub və dəvət eləyiblər, rollar veriblər və demək olar ki, teatr gün-gündən öz truppasını və repertuarını zənginləşdirməyə başlayıb. Bu gün necə? Yəni, tamaşalar qoyulurmu? Bəli, demək olar ki, 2005-ci ildən bu günə kimi mən Rıza Təhmasib adına Şəhər Rəyon Xalq Teatrının rejissoruyam. 2005-ci ildə biz truppayla Anton Pavloçevovun Ayı Vadevilini tamaşaçılara təqdim etdik. 2006-cı ildə böyük ədib, böyük mütəfəkkir Azərbaycan dramaturgiyasının banisi Mirzə Fətəli Axundovun hekayəti Misya Jordan və Dərviş Məstəlif əsərini çox böyük uğurla mən deyərdim ki, bizim xalq teatrının repertuarındakı tamaşaların içində ən şedevr tamaşa idi o tamaşa. Ən, demək olar ki, bizim yaradıcılığımızın şah əsəri idi. Böyük uğurla tamaşaçılara təqdim etdik. Hətta həmin tamaşa 2008-ci ildə Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin Xalq Teatrlarının 1-ci Ümumi Respublika Baxış müsabiqəsini keçirdi. Biz Misir Jordan və Dərviş Məstəli şah əsəri ilə müsabiqəyə qatıldıq. Müsabiqə Azərbaycan Dövlət Kukla Teatrında keçirilirdi. 54 teatr kollektivi Bakı şəhərində. Bakı şəhərində, bəli. Kollektivlərin içərisində bizim Şərrun Xalq Teatrı təltif olunduq 2-ci dərəcəli diplomla və bu da çox böyük uğur idi. Həqiqətən də bu bizim teatrımız üçün, ümumiyyətlə bizim mədəniyyətimiz üçün çox böyük uğur idi ki, Şərur rayonu 54 rayon teatrı arasında 2-ci dərəcəli diplomla təltif olundu. Ardaca bir ondan artıq tamaşa var repertuarda ki, sizin quruluşunuzda. Bəli, mənim quruluşumda repertuarda 12 tamaşa olub. Bunlardan bayaq adlarını çəkdiyim Anton Pavloçevovun Ayı Vadevili, Hekayət Misyajından Dərviş Məstəli Şəhsari Mirzə Fətəli Axundovun, Süleyman Rüstəmin 100 illik yübləyinə biz Çimnaz xanım yuxudadır əsərini hazırladıq. Sonradan Qeybulla Rəsulovun Rəhmə gəlim ələyim əsərini, sonra mənim özümün müəllifliyimlə Evlənmək istəyirəm tamaşasını biz səhnəyə qoyduq. Üzeyir Hacıbəyovun bir pərdəli piyesləri əsasında Quyruqlu Ulduz Meynipeyasını biz tamaşaçılara təqdim etdik. Sonra son tamaşalarımızdan Cahangir Aslanoğlunun Qısqancər əsərinə biz səhnə həyatı verdik və Cəlil Məhduzadənin Öllər əsərinin motivləri əsasında Yuxu Meynipeya hazırladıq. Çox böyük uğurla getdi. Son işlərimiz Əbdurrahim Haqverdiyevin Ac Hərflər piyesi oldu və milli mənəvi dəyərlərimizə söykənən Toy tamaşasını biz 35 illik yübləyimizdə tamaşaçılarımıza təqdim etdik. Nəsim müəllim, dəvət eləyirsinizmi
kənar rejissorlar bəyəndi. Bu gün Muxtar Respublikamızda 5 xalq teatrı var. Onların rejissorun ya dram teatrdan ya kula teatrından belə rejissorlar dəvət olmuş mu? 2003-cü ildə Şəhər Rayon Mədəniyyət Sarayı əsaslı təmirə getdi. Təmirdən sonra Azərbaycan Respublikasının xalq artisti Yasəmən xanım Ramazanova teatra dəvət aldı və teatrın kollektivi ilə Yasəmən xanım iki böyük tamaşa, bütöv tamaşa təhvil verdi. Bunlardan Georgi Xuqayevin Mənim Qaynanam və Eynəl bəy Sultanovun Sənəm əsərlərini Yasəmən xanım Şəhər Xalq Teatrının kollektivi ilə tamaşaya hazırladı. Demə, əməkdaşlıq var. Bəli. Biz indi elə söz yerinə düşmüşkən bizim əməkdaşlarımız çox gözəl bir radioda sizin tamaşalardan ibarət bir neçə tamaşanı yığıblar. Bilir, biz onları bir hərəsində bir neçə belə deyək bir parça səsləndirək qoy dinləyicilərimiz üçün də tam aydın olsun ki, Şəhər Teatrı bu gün hansı səviyyədədir və doğrudan da 35 illik yubileyini gözəl bir şəkildə qeyd elədi və buna da layiqdir. İndi bu tamaşalara bir qulaq asaq. Bizim ordumuz nə qədər? Bir də basın, başına dönün, bir də basın. Həsən dayı. Sən bir zəhmət çək bura. Mən səni. Gəldim ki, naharım bura. Vallahi üzüm mənə da bura. Gəldim bura. Hayır, yox, mən sən verəcəm. Əşi, bir də həllin. Sana demədim, naharım bura məndən çatırsa. Ay, əşi, sizin o yeməyin mahiyyəti cəmi bir də basın edir. Hansınız verirsiniz, verin də. Daha məni niyə çakal sürütməsinə salın. Doğrudan da səslərindən hiss olunur ki, gözəl oynayırlar, yaxşı kollektiv var. Özünüzü tanıyaq biraz yaxından, bayaq qeyd elədiniz, amma bugünkü fəaliyyəti Nəsimi Məmmədzadə həm də Naxçıvan Teatrında çox gözəl, yəni Cəlil Məmməd Qulzadə adında Naxçıvan Dövlət Musiqili Dram Teatrını mən nəzərdə tuturam. Burada səhnədə sizin yaxşı rollarınızı görmüşük, məsələn Əlincə Qalasında Məlik Tahiri görmüşük, Çexovun Rusiyaya evlənmədə orada yaxşı bir obrazınız var. Fərqli obrazlarıdır mən deyərdim. Ondan başqa digərləri var. İndi mən istəyərdim Nəsimi üçün. Rejissorluq asandır yoxsa aktyorluq? 2003-cü ildə Yasəmən xanım Ramazanova deməli Şərurda tamaşa hazırlayanda məni orada gördü və gətirdi Cəlil Məhbuzadədən Naxçıvan Dövlət Musiqili Dram Teatrına və o vaxt Azərbaycan Respublikasının xalq artisti Kamran Quliyev məni teatra işə götürdü. Hüseyn Cavidin Afət əsərini hazırlayırdı və orada mənə rol verdi. Mən orada Doktor Qaratay rolunu oynadım. Sonra ilk rolunla başladım. İlk rolum Naxçıvan Teatrında, bəli, Hüseyn Cavidin Afət əsərində Doktor Qaratay obrazı olub, onda cavan oğlan idim. Sonradan elə oldu ki, mən bir müddət teatrdan ayrı qaldım. Ailə vəziyyəti ilə bağlı mən bir müddət şəhər rayonuna qaydası oldum. Sonradan yenə məni Kamran müəllim teatra dəvət elədi və Lessingin Müdürü Şinatan əsərində Mücahid obrazını oynadım. Sonradan Mirzə Fətəli Axundovun Xırs Quldur Basan əsərində Bayram obrazını Kamran müəllim mənə tapşırdı. Nazim Hikmətin Kəllə əsərində şair obrazını oynadım. Tofiq Seydovun quruluşunda Çexovun Təklif vadevillər əsasında Rusiyaya evlənmə əsərində Lomov obrazını oynadım. Son tamaşalarımızda deməli Əlincə Qalası əsərində Məlik Tahir obrazına səhnə həyatı verdim. Son tamaşamız Nərman Nərmanovun Nadir Şah əsəri oldu. Nadir Şah əsərində mən Şah Təhmasibi canlandırdım. Hansı sərgidə aktyor sayısın özü? Adətən aktyorlar biraz özlərini müəyyən dərəcədə komik, dramatik, faciə belə bir bölürlər hardasa yaradıcılar. Nəsimidə bu var mı, yoxsa aktyordur? Onu rejissorlar deyər, amma mən özümü xarakterin aktyor sayıram. Əgər rejissor bu gün mənə hər hansısa bir xarakteri tapışırsa, mən çalışıram ki, həmin obrazın xarakterini və onun daxili aləmini açıb tamaşasıya çatdıra bilim. Özümü xarakterin aktyor sayıram. Sən iştirak elədiyin tamaşalardan dinləyicilərimizə təqdim eləyək, lap əyani şəkildə belə deyək ki, dinləyicilərimiz şahid olsunlar Nəsimin yaradıcılığı. Sonra söhbətimizi davam elətdirərik. Maraqlıdır, doğrudan da. Bu sağa evlənmədə bir komediya vardı. Lomovun düşdüyü vəziyyət çox gülməli bir vəziyyətidir. Amma deyək ki, axırıncını götürək, Nadir Şahı. Nərman Nərmanovun Nadir Şahında təhmas tamam başqa bir faciədir. Amma
hər ikisi bir-birindən fərqli obrazlardır. Yəni, nə demək istəyirsən oynadığın obrazlarla da xarakteri aktyor kimi deyirsən? Bax, bilirsiniz necədir? Əgər aktyor hər hansısa bir obrazı ona tapışırlanda, o obrazın bütün daxili aləmini aça bilirsə, bu aktyor xarakterin aktyordur. Məsələn, aktyorlar var ki, ampula aktyor sayılır. Ancaq müsbət qəhrəman, müsbət qəhrəman. Məsələn, Lomov obrazı vasvası bir mülkədarı canlandırırdım orada. Həqiqətən də çox çətin bir obraz idi. Mənim ümumiyyətlə öz xarakterim biraz quru xarakterdi, amma ağır təbiətli bir xasiyyətli bir adamam. Amma Lomov təmiz başqa bir xarakter idi. Və bu o demək deyil ki, mən onun öhdəsindən gələ bilmərəm. Aktyor istənilən hər hansı ona tapışırılan obrazın öhdəsindən böyük ustalıqla gəlməyi bacarmalıdır. Stanislavski sistemində teatrda aktyorların yaradıcılığı iki yerə bölünür. Yaşama məktəbi və göstərmə məktəbi. Hansı məktəbə üstünlük verirsiniz? Bilirsiniz, Stanislavski sistemində, bilirsiniz ki, Stanislavski sistemindən sonra Brecht'in stili gəldi, Zahava stili gəldi və mən biraz teatra fərqli yanaşıram. Məsələn, Stanislavski sistemində dördüncü divar deyilən bir şey var. Səməd müəllim, dördüncü divarı mən qəbul edə bilmirəm. Mən ümumiyyətlə Şərur teatrında da, qurduğum tamaşalarda da o dördüncü divar prinsipini ortadan götürmək istəyirəm. Biz sizlə bir otaqda oturmuşuq. Necə ola bilər ki, mən sizə baxım, sizi görməyim? Dördüncü divar budur. Mən dördüncü divar o prinsipinə heç də yaxşı baxmıram. Yəni, tamaşaçının içərisində ziyarət eləmək. Baxın, Aristotelin bir katarsis nəzəriyyəsi deyilən nəzəriyyə var. Katarsis nəzəriyyəsində nə deyilir? Katarsis nəzəriyyəsində 3 ünsür var. Bir, müsbət enerji axınının səhnədən zala ötürülməyi, zaldan səhnəyə ötürməyi və zalla səhnə arasında qarşılıqlı münasibət. Və həmişə ən əsas məsələ zalla səhnə arasındakı qarşılıqlı münasibəti qurmaqdır. Məsələn, elə tamaşa var ki, tamaşa gözəldir, tamaşaçı buna səhnəyə müsbət reaksiya vermir. O deməkdir ki, səhnə tamaşadan zala müsbət enerji axır, amma zal ona qarşılıq vermir. Məsələn, elə tamaşa var ki, tamaşa zəif tamaşadır, amma tamaşaçı onu çox müsbət qarşılayır. Tamaşaçı səhniyə müsbət enerjini ötürür, səhnədən o müsbət enerjini ala bilmir. Amma üçüncü sistem odur ki, həm səhnədən zala, həm zaldan səhniyə bir qarşılıqlı müsbət enerji axını olsun. Və bugün çox sevindirəm ki, Şərur Xalq Teatrının bütün tamaşaları tamaşaçı ilə ünsiyyətdə olan o qarşılıqlı enerji zəminində həyata keçən tamaşalardır. Məsələn, biz elə olub ki, tamaşaçını oyuna qatmışıq. Səhnədən düşüb tamaşaçını səhniyə dəvət eləmişik. Tamaşaçı birbaşa həmin oyunun içində, ümumiyyətlə teatr sözünün kökündə bilirsiniz ki, oyunun sözü yatır. Və tamaşaçı özünü həmin oyunun içində hiss eləməlidir. Əgər tamaşaçı özünü həmin oyunun içində hiss eləmirsə, heç bu tamaşaya gəlib baxmağa dəyməz. O əsəri evdə oturub rahat şəkildə oxuya bilərdi. Tamaşasını teatra gətirən nədir? O oyuna qatılmaq. Nəsir müəllim, bayaqdan qulaq asıram, çox gözəl səsiniz var. Yəni, belə bir ifadə var da, akademik səs, təmiz səs, efirə də yarayır, tamaşasının da xoşuna gəlir. Yəni, bu səslər özü teatrda böyük bir faktordur, yəni böyük bir amildir, bunu yaxşı bilirsiniz. Bədii qirayətindən arazi necədir? Bədii qirayətindən aram çox yaxşıdır. Ümumiyyətlə, mən biraz səsdən danışım. Bu səsi qazanmaq üçün mən 4 il səsim üzərində işləmişəm. Mənim səhnə danışığı müəllimim, ustadım Nadir Hüseynov olub. Və mənim səsimin tembri bariton, dramatik bariton tembridadır. Bədii qirayət naram çox yaxşıdır. Mən özüm bədii qirayət üzrə dəfələrlə bədii qirayət müsabiqələrinə qatılmışam. Respublikada keçirilən müsabiqələrə qatılmışam, Gəncə şəhərində bədii qirayət müsabiqəsinə qatılmışam, Lənkəran şəhərində bədii qirayət müsabiqəsinə qatılmışam və 2 dəfə Bakıda aktyorlar evində keçirilən Teatr Xadimləri İttifaqının təşkil elədiyi bədii qirayət müsabiqəsinə qatılmışam və onların birində peşəkar bədii qirayətçilər arasında 3-cü dərəcəli diplomla təltif olunmuşam, 3-cü yerə layiq görülmüşəm. Birində də yenə peşəkar qirayətçilər arasında 2-ci dərəcəli diplomla təltif olunub, 2-ci yerə layiq görülmüşəm və böyük ustadların qarşısında Əminə Yusuf qızının, Rasim Balayevin, Gülşad xanımın, Könül xanımın müstər heyəti olduğu bir qirayət müsabiqəsində. Yəni, böyük sənət ustalarının. Bu məqamda hansı bir şeiri səsləndirməyi ya bir qəzəli səsləndirməyi məsləhət bilərdiniz? Mən sizə Nüsrət Kəsəmənlidən bir şeir demək istərdim. Nüsrət Kəsəmənlinin bir Dəli Zəhra şeiri var. Çox gözəl bir şeirdir, müharibə illərinə yazılmış bir şeirdir. Şeir bir adı ki, uçub gözəlliyi də getmişdi ağla kimi.
yaşayırdı kəndimizdə o illərdən ağrı kimi. Onun durğun yaddaşında hələ dava illəri idi. Bugün sabah cəhbələrdən nişanlısı gəlməli idi. Gözləyirdi ümidiylə, ürəyinin vurğusuyla, uduzmuşdu talih ilə oyunda o. Əllərini gəzdirirdi boynunda o. Nişanlım tanımaz. Nişanlım tanımaz deyib dəyişmirdi donunu da. Gözləyirdi bu ümidin sonunu da. Yamanmaqdan üstü başı qalın idi. Gözlədiyi o yol kimi ayaqları yalın idi. Yollar izindən keçirdi. İllər üzündən keçirdi. Ümid izindən keçirdi. Qocalırdı dəli Zəhra. Boyaq idi gecələri. Evi kəndin küçələri. Mürgülüydü hər səhəri sozalırdı dəli Zəhra. Talih gəlmişdi tərsinə. Eşki durmuşdu qəstinə. Hər qış ölümün üstünə qıcanırdı dəli Zəhra. Yaşmalı tanıyırdı qalın dodaqlarını. Çıngıllar tanıyırdı yalın ayaqlarını. Ətəyi tanıyırdı dəzəllərin əlini. Kəndin bir dənəsi idi. O dava illərinin bu qarmış gəlini. Kəndin öz ağası da qası var idi. Çapayı, zahidi, aqqası var idi. Biri dinç qoymurdu dilini, biri göstərirdi dilini, hərəsi bir cür hissləndirirdi dəlini. Xoşu gəlirdi uşaqların Zəhranın səsindən. Söyüşü yağış kimələməsindən, bir çubuq qırıb çinar qələməsindən onların dalınca döşənməyi. Hərdən dayananda uşaqlar Zəhranın da dayanıb, qorxub işənməyi. Çapayı, zahidi, aqqanı döyürdülər, yorulub Allah bayisin evini yıxsın deyirdilər. Boğurdu qocaları qəhər. Beləcə düşürdü axşam, beləcə açılırdı səhər. Bir gün əsgər apardılar, çapayı, zahidi, aqqanı. Vağzalda hamı sevinirdi, qaralmışdı Zəhranın qanı. Beləcə aparmışdılar nişanlısını da, beləcə gözü yolda qoymuşdular neçə gəlini, neçə qızı da. Ağladı içini, yürürdü qatarların dalıca, düşün. Dişləri kəsirdi dodaqlarını, çıngıllar kəsirdi ayaqlarını. Elə bir ağlayırdı torpağa tökülən qanlı izləri də. Dolmuşdu gözləri çapayın, zahidin, aqqanın da. Dolmuşdu gözləri axsaqqalın, qarasaqqalın da. Yürürdü dəli. Qatarları, reisləri, dünyanı söyürdü dəli. Üzünü cırıb dizinə döyürdü dəli. Saxlamadılar qatarı bir dəlidən ötəri. Peşman-peşman qayıdıb, bir dirəyin dibinə biraz ot atdı Zəhra. Peşman-peşman qayıdıb bir dirəyin dibinə biraz ot atdı Zəhra. O gündən vağzalda yatdı Zəhra. Gözəl Nəsim müəllim, doğrudan da gözəl. Çox kövrək bir şeirdir. Hətta mən özüm də biraz kövrəldim. Gözəl obrazda ifadələr. Belə bəzən bir şeir bir mahnıdan da güclü olur. Bəs qəzəl necə? Mən bilən... Siz Nəsiminin elə adaşınız bizim Azərbaycan filosof şairi Nəsiminin qəzəli ilə müsabiqədə qalib gəlmişdiniz. Ümumiyyətlə, qəzəl rahatdır, asandır, yoxsa qoşma janrında, yəni heca vəzində yazılan şeydir? Yox, ümumiyyətlə, Azərbaycan ədəbiyyatında ən qəliz, ən çətin janr qəzəl janrı. Və mən ümumiyyətlə, Nəsimi poeziyasının, Nəsimi yaradıcılığının vurğunuyam və müsabiqəyə Nəsiminin Hardasan qəzəli ilə atılmışdım və orada Rasim Balayev oturubdu, bilirsiniz. Rasim Balayev bizim gözəl aktyorumuz, Azərbaycan Respublikasının xalq artisti və İmadəddin Nəsimi obrazına kinoda həyat verən Rasim Balayev əyləşibdi münsüflər heyətində. İndi təbii ki, Rasim Balayevin qarşısında Nəsimidən qəzəl demək çətindir. Ümumiyyətlə, Nəsimidən qəzəl demək çox çətindir və bir də Rasim Balayevin qarşısında qəzəl demək iki qat çətinlik olur və mən bu qəzəli dedim. Hətta orada mən dedim ki, bəs Nəsimdən qəzəl hazırlamışam və amma Rasim Balayevin qarşısında qəzəl demək biraz çətindir. Rasim Balayev güldü, dedi, heç nədən narahat olma, sən qəzəli de. Mən də Hardasan qəzəlini səsləndirdim və Rasim Balayev alqışladı, dedi, çox xoşuma gəldi, çox sağ ol və sən öz yolunla, özünə məxsus şəkildə bu qəzəli səsləndirdin. Qəzəlin özün hazırlamışsan bir variantını, yəni özün zəhmət çəkmişsən, onu elə dinləyicilərimiz üçün səsləndirək. Canımı yandırdı şövqün,
ey nigarım, hardasan? Gözlərim nuri, iki aləmdə varım, hardasan? Bağrımı qan eylədi acı fərağın, gəl yetiş. Ey ləb-i vəslət, şərab-ı xoşgüvarım, hardasan? Səndən ayrı könlümə yoxdur vəfalı yarı dost. Ey cəfasız, hüsn-i kamil yadigarım, hardasan? Yar üçün hər cuşədə mindiv olur düşmən mənə. Ey səvab-ü əzəmi, möhkəm hasarım, hardasan? Çün nəsimidir bu cünəyyam eşqin sərvəri. Ey şəkərlər, yar şiirin ruzigarım, hardasan? Belə, Nəsim müəllim, çox sağ olun. Həm bizi kövrəltdiniz, həm bizi belə deyə sevindirdiniz gözəl obrazlarla, yaxşı obrazlarla, şeirlə kövrəltdiniz, oynadığınız obrazlarla sevindirdiniz. Və doğrudan da əsl aktyor məncə bu cür olmalıdır. Öz tamaşaçısını, öz dinləyicisinin hissləri ilə oynamalıdır, belə deyə. Bu, mən bilən Cəfər Cabbarlının sözüdür. Yəni, istədiyi vaxt o hissləri idarə edə bilmə bacarığı olan aktyor mən elə gəlir ki, böyük aktyordur. Hələ gəncsiz, hələ məncə bu il 35 yaşınız oldu. Siz Şərur Xalq Teatrı ilə yaşısınız. 35 yaşda indiyə qədər qazanılan uğurlar yəqin ki, bundan sonra da davam olunacaq. Və siz bu il Azərbaycan Respublikası Prezidentinin mükafatına layiq görülmüşsünüz. Yəni, bu çəkilən zəhmətə verilən dəyərdir. Bundan sonra Nəsimidən nə gözləyək? Səməd müəllim, düzgün qeyd elədiniz ki, bugün mənim əməyimə, mənim yaradıcılığıma çox böyük qiymət verilir. Tək mənim yox, ümumiyyətlə incəsənət mədəni işlərinin əməyinə yüksək qiymət verilir. Dövlətimizin bütün diqqət və qayğısı ilə əhatə olunmuşuq bu incəsənət işləri. 2014-cü ildə mən Azərbaycan Respublikasının fəxri mədəni işçisinin 4 nişanı ilə təltif olundum. 2016-cı ildə isə Azərbaycan Respublikası Prezidentinin mükafatı ilə təltif olundum və burada da fürsətdən istifadə edərək mənim əməyimə göstərilən yüksək qayğıya görə, diqqətə görə mən Muxtar Respublika rəhbərliyinə minnətdarlığımı, təşəkkürümü bildirirəm öz adımdan, ailə adımdan və çoxsaylı mədəniyyətçilər adından və çalışacağıq ki, biz mədəniyyətçiləri bizə göstərilən yüksək və diqqət və qayğıya layiq olaq və bundan sonraki yaradıcılığımızda da mədəniyyətimizin inkişafına öz töhfələrimizi verək. Çox sağ olun Nəsim müəllim, bir daha minnətdaram. Dəyərli dinləyicilərimiz, bu keçirilən vaxt ərzində etiraf edək ki, biz vaxtın necə keçdiyini hiss eləmədik. Yəqin ki, sizlər də bizim gözəl aktyorumuz, Şərur Xalq Teatrının rejissoru Nəsimi Məmmədzadə ilə olan söhbətimizdən yəqin ki, yorulmadınız və bu da təbiidir, belə də olmalıdır. Biz həmişə çalışırıq ki, sizə Muxtar Respublikamızda yaşayıb yaradan istedadlı, bacarıqlı insanları təqdim eləyək. İndi isə bizə ayrılan vaxt başa çatdı. Növbəti verilişimizdə sizinlə yenidən görüşmək ümidi ilə sizdən ayrılırıq. Bir daha xatırladım ki, qonağımız var verilişinin. Aparıcısı mən Səməd Canbaxşıyev, redaktoru isə Mətin Abbaslı idi. Növbəti verilişimizdə görüşənə dək. Hələlik.